Yeni dövr müharibələri, son illərin döyüş vasitələri, müxtəlif təyinatlı pilotsuz uçuş aparatları və dronların fonunda bir sıra klasik müharibə elementlərini arxa plana keçirib. Tanklar, artilleriya qurğuları, müxtəlif atıcı silahlar sanki artıq köhnəlmiş döyüş vasitələri təsiratını yaradır. Eyni zamanda yeni dövr silahları arasında pilotsuz uçuş aparatları ilə bağlantılı şəkildə inkişaf edən klasik silah növləri də var. Günbəgün təkmilləşən raketlər və onlardan müdafiə sistemləri. İsrail ilə İran və onun yaxın şərqdəki proksi qüvvələri arasında gedən faktiki müharibə bunun aydın nümayişidir. İsrailin özünə qarşı raket hücumları təhlükəsi qarşısında hazırlayıb, illərlə təkmilləşdirdiyi hava hücumundan müdafiə sistemləri hər zaman diqqət mərkəzində olub. Söhbət Azərbaycanda da yaxşı tanınan dəmir qübbə sistemindən gedir. İkinci Qarabağ müharibəsi zamanı Ermənistan silahlı qüvvələri və Qarabağdakı erməni xuntası tərəfindən xüsusilə dinc əhali və mülki obyektlərə qarşı həyata keçirilən raket hücumları bu sistemə diqqəti daha da artırmışdı. O zaman onun müdafiə imkanları və gizli qabiliyyətləri barədə hər kəsdən bir şeylər eşitmək mümkün idi. Bəs dəmir qübbə və bəzən də dəmir günbəz adlandırılan bu sistem əslində hansı müdafiə potensialına malikdir? Bu məcazi günbəz insanların ona olan ümidlərini doğrulda bilirmi? İran Silahlı Qüvvələrinin Hizbullah lideri Həsən Nəsrullahın öldürülməsinə cavab olaraq İsrailə qarşı həyata keçirdiyi qisas xarakterli kütləvi raket hücumu əslində suallara müəyyən cavab vermiş kimi görünür. Bu əməliyyat zamanı Təl-Əviv səmasında və İsrailin digər müxtəlif məntəqələrində göydən dolu kimi yağı partlayan çoxsaylı İran raketləri ətrafa qəlpədən daha çox bəs dəmir qübbə hanı, sistem niyə işləmir suallarını yaydı. Doğrudan da adı bütün dünyada məşhur olan bu qübbə hara qeyb olmuşdu və necə oldu ki, İran raketləri günbəzin vətəni olan Yahudi torpağında belə at oynada bildi? İsrailin dəmir qübbə kompleksinin effektivliyi ilə bağlı sual ilə cari ilin aprel ayında Tehran tərəfindən Təl-Əvivə qarşı aparılan birinci kütləvi raket hücumları zamanı da meydana çıxmışdı. Qəzzadan və Livanın cənubundan gələn qısa mənzilli raket artilleriya təhlükələrinə qarşı hazırlanmış dəmir qübbə istifadəyə verildiyi 2011-ci ildən bu yana yüzlərlə raketin qarşısını almaqla effektivliyini nümayiş etdirsə də, bu əməliyyat zamanı sanki birdən-birə zəif duruma düşmüşdü. Atılan raket və mərmilərin 90%-ə qədərini tuta bilməsi ilə tanınan sistem realda bir qədər error vermiş kimi görünürdü. İran tərəfindən İsrailə atılan 120-yə yaxın ballistik raket və 170 civarında dronların hamısını məhv etmək mümkün olmamış. Onların bir qismi İsrailin Nevatim hərbi bazasına və müxtəlif hərbi strateji ərazilərə daxil ola bilmişdi. Həmin vaxt İsraildən verilən açıqlamalarda sistemdəki boşluqlar hücum raketlərinin sayının çox olması və hücumun həm də dronlarla dəstəklənərək dəmir qübbəni həddindən artıq yükləməsi ilə izah edilmişdi. Kompleksin ilk növbədə daha təhlükəli raketləri məhv etməyə hesablanması səbəbindən nisbətən zərərsiz raket və dronları bir növ bilərəkdən tutmadığı, onlara lüzumsuz yerə müdafiə sursatı sərf etmədiyi açıqlanmışdı. İzah demək olar ki, qəbul edildi. Sistemin müdafiə üçün sərf etdiyi hər bir raketin qiymətinin 50-100 min dollardan 1 milyon dollara qədər. Hücum vasitələrinin isə bundan qat-qat ucuz olduğunu nəzərə alsaq, hər şey məntiq çərçivəsində idi. Bəs oktyabr ayının birində İranın İsrailə qarşı ikinci, son raket hücumu zamanı baş verənlərin məntiqi nə idi? Dəmir qübbəni dələn İran raketlərini vurduğu geniş miqyaslı zərər necə izah edilir? Doğrudur, zərərin geniş miqyası ilə bağlı açıqlamalar yalnız İran mənbələrindən eşidildi. Raketlərin 90%-nin İsrail müdafiəsini keçdiyini bildirən Tehrandan fərqli olaraq İsrail tərəfi bunu təkzib etdi. İrandan buraxılan 180 ballistik raketin 80%-nin hava hücumundan müdafiə sistemləri tərəfindən məhv edildiyi bəyan olundu. Dəmir qübbənin yenə də bu dəfə həddindən çox sayılmayacaq qədər raketlər tərəfindən dəlinməsinə gəlincə, İsrail bunu sonuncu hücum vasitələrinin səsdən iti uçan ballistik raketlər olması ilə izah edir. Hücumun hipersonik Fəttah 2 ballistik raketlərlə həyata keçirildiyini İran da təsdiq etdi. Lakin bu, faktı dəyişmir. İsrailin dəmir qübbəsi hiperses raketləri qarşısında boşluqlara malikdir. Bəs bu fakt, şöhrəti potensialından daha artıq görünən dəmir qübbə əfsanəsinin üstündən xətt çəkilməsinə səbəb ola bilərmi? Doğrudanmı bu silah sisteminə arsenalında yer ayırdığını bildirən Böyük Britaniya, Hindistan, Çexiya, Rumuniya, Macarstan kimi ölkələr milyonlarla vəsaiti boşuna sərf ediblər? Bundan sonra ölkələrin müdafiə strukturları 2022-ci ildə dünyanın 10-cu ən böyük silah ixracatçısı olan İsraildən müdafiə sistemləri almaqdan çəkinəcəklərmi? Sualın cavabı ilk baxışdan bəli kimi görünsə də, əslində bu heç də belə deyil.
Məsələ burasındadır ki, İsrailin müdafiə sənayesinin hava hücumundan müdafiə məhsulları arasında önəmli yer tutan dəmir qübbə bu sistemin sadəcə bir hissəsidir və sözü gedən hipersəs ballistik raketlərdən müdafiə bir növ onun vəzifəsi deyil. Belə ki, öz təyinatına görə dəmir qübbə yalnız 4-70 kilometr məsafədə yaxın mənzilli raketlərin, o cümlədən artilleriya mərmilərinin zərərsizləşdirilməsi üçün nəzərdə tutulub ki, bugünə dək də, necə deyərlər, təyinatı üzrə yüksək nəticələr göstərir. Son hücum zamanı İran tərəfindən istifadə edilən hipersəs ballistik raketlərindən müdafiə üçün nəzərdə tutulan sistem isə yenə də İsrail hərbi sənaye kompleksinin istehsalı olan və 300 kilometrə dək məsafədə qoruyucu funksiya icra edən David Slim, yəni Davudun sapandı və 2400 kilometrə dək məsafədə aktiv olan Arrow antiballistik raket kompleksləridir. Eyni adlı Arrow 2 və Arrow 3 raketlərindən istifadə edən sonuncu sistem həm də OH kompleksi kimi tanınır. Mənzili bir neçə min kilometr olan hipersonik ballistik raketlərdən müdafiə də elə onun öhdəsinə düşür. Son hücum zamanı ballistik raketlərin OH-dan yan keçə bilməsinin səbəbinə gəlincə, bu sistemin hər 3 kompleksi üçün problem sayılan doyma və ya yüklənmə effekti ilə bağlıdır. Yəni müəyyən sayda raket zərbəsini dəf etmək üçün hesablanan komplekslər bu saydan artıq hücum raketləri ilə yükləndikdə onların artıq olan hissəsini buraxmaq məcburiyyətində qalır. Nəticədə son hücum zamanı görülən mənzərə yaranır. Bütün bu arqumentləri nəzərə alaraq söyləmək olar ki, İsrailin hava hücumundan müdafiə sistemi həddindən artıq çox sayda hücum vasitəsi ilə qarşılaşdıqda ərazini qorumaq üçün kifayət etməyə bilir. Ancaq burada problem keyfiyyətdə yox, kəmiyyətdədir. Yəni, yetərli sayda müdafiə komplekslərinin mövcudluğu şəraitində bu hava hücumundan müdafiə sistemi istənilən raket hücumunu zərərsizləşdirmək iqtidarındadır və belə olan halda dəmir qübbənin qeyri-effektiv müdafiə sistemi kimi hesabdan silinməsi böyük yanlış olardı.